Akşamınız xeyir, problem varsa problem yoxdur deyib başlayırıq. Bugün de sizin bize ünvanladığınız məktublar əsasında yola çıkmışıq. Poçt ünvanınızı bir daha hatırladım. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21. Məhz bu ünvana işıqlandırılmasını istədiyiniz problemleri öz ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və əlaqə nömrənizi göstərməklə göndərməlisiniz. İndi isə bugün izləyəcəyiniz sujetlərə qısaca nəzər salaq. Xırdalanda baş vermiş partlayış nəticəsində evsiz qalan insanların aqibəti necə olacaq? Tərtərdə ermənilərin hücumu nəticəsində qəzalı vəziyyətə düşmüş evin sakinləri problemə üst tutdular. Jurnalistikanın reket problemindən danışacağıq. Ötən gün Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllədə baş verən partlayış nəticəsində bir ailə faciə yaşadı. Hazırda mütəxəssis və ekspertlərin birgə iştirakı ilə hadisə yerində olan prokurorluq əməkdaşları tərəfindən hadisə yerinin müayinəsi aparılaraq partlayışın baş vermə səbəbləri və partlayış nəticəsində dəymiş ziyanın müəyyən edilməsi istiqamətində intensiv istintaq hərəkətləri davam etdirilir. Biz isə ailənin hazırki durumu və bundan sonraki vəziyyətinin necə olacağı ilə bağlı sujet hazırlamışıq. Problem olarak Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllə adlanan ərazidə yerləşən və partlayış nəticəsində uçqun baş verən iki mərtəbəli fərdi yaşayış evinin sakinlərinin vəziyyəti ilə maraqlandıq. Abşeron rayonu icra hakimiyyətindən bildirdilər ki, hazırda onlar qohumlarının evində yerləşdiriliblər. Rayonun mənzil istismar sahəsinin rəisi Kamil İsmailov qeyd etdi ki, partlayış nəticəsində zərər görmüş digər binada 64 mənzildə yaşayış olub. Hazırda sakinlərin təqribən 40% təxliyə olunub. Binanın bundan sonraki aqibətinə gəlincə isə o Fövqəlavə Hallar Nazirliyinin əməkdaşları tərəfindən yoxlamalar gedir və onların yoxlamasının sonunda burada yaşayışın mümkün olacağı və olmayacağı haqqında məlumat veriləcəkdir. Hadisə yerində olan əməkdaşımız ən son məlumatları verir. Abşeron rayonu Xırdalan şəhəri 27-ci məhəllədə 2 mərtəbəli evdə baş verən partlayış zamanı dağıntılar altında qalan sonuncu vətəndaş 8 yaşlı Fatimə məhz bu yerdən meydi tapıldı və bununla da Fövqəldə Hallar Nazirliyi ərazidəki xilas etmə axtarış əməliyyat tədbirlərini başa çatdırmış oldu. Ötən gün Qusarın İmamqulu kənd kəndindən olan 20 ailənin qaz problemi yaşadığı ilə bağlı sujet təqdim etmişdik. Həmin sujetdə problemin həllinin vətəndaşların üzərinə düşməsi ilə bağlı məlumat yer almışdı. Bugün isə verilişimizə Azərqazdan sözü gedən məsələ ilə bağlı münasibət daxil olub. Qurumun mətbuat xidmətinin rəhbəri Ceyhun Səfərovun Qusarın İmamqulu kənd kəndinin qazlaşdırılması ilə bağlı fikrini təqdim edirik. Qusar rayonundakı qeyd olunan ərazidə qazlaşma işlərinin həyata keçirilməsi ilə bağlı bildirmək istəyirik ki, həmin ərazidə genişlənmiş bir sahə var ki, orada müəyyən sayda evlər sonradan tikilib, amma ümumilikdə yaşayış məntəqə sözü qazlaşmış ərazi hesab olunur. Bu barədə məlumat daxil olduqdan sonra Azərqaz İstehsalat Birliyinin rəhbərliyi tərəfindən artıq göstəriş var. Həmin genişlənmiş ərazi üçün küçə xəttinin çəkilməsini birlik öz üzərinə götürür. Elə qazlaşma işləri aparlarkən belə bir ərazilərdə daha çox vəsaitin tələb olunduğu və işin böyük həcmini özündə əks etdirən dilə küçə xəttidir. Bu, yəni, əsas yükü Azərqaz İstehsalat Birliyi öz üzərinə götürməklə həmin xəttin çəkilişini təmin edəcək. Daha sonra artıq küçə xətti olduqdan sonra hər bir fərdi yaşayış evinin sahibi asan xidmət mərkəzinə müraciət etməklə, qısa bir zamanda müəyyən prosedurlar icra etməklə qazdan istifadə edə biləcəklər. Daha bir şikayətçimiz isə Tərtər rayonundandır. Erməni hücumu nəticəsində evi yararsız vəziyyətə düşən ailə hazırda tövlədə yaşadıqlarını bildirir. Onlar evlərinə baxış keçirmiş komissiyanın işindən narazıdır. Çəkiliş qrupumuz məsələnin nə yerdə olduğunu araşdırıb. Evi Vətən müharibəsi günlərində raket atəşi nəticəsində qəzalı vəziyyətə düşən Gülbəniz Mehdiyevanın şikayəti evinə baxış keçirmiş komissiyadandır. Gülbəniz xanım hesab edir ki, ona təyin olunmuş kompensasiya çox azdır. O, həmçinin hazırda evində yaşamağın mümkünsüz olduğunu da qeyd edir. Bu 44 günlük müharibədə 2 dənə mərmi gəldi, düşdü, evimizi dağıtdı. Biz də müraciət elədik, komissiyalar gəldi, baxdı. Komissiyaya baxandan sonra 1000 manat bizə pul ayırdılar. Biz 1000 manat pulla 6 nəfər ailəmiz var. 6 nəfərlə biz mal payəsində yaşayırıq. Biz o 1000 manatla nə iş görək ki, biz yığılaq evimizə.
Məsələ ilə bağlı həmin ərazidə komissiya üzvü kimi çıxış edən Fövqəladə Hallar Nazirliyinin Fövqəladə Halların Xəbərdar Edilməsi İşinin Təşkili İdarəsinin rəisi Cəsarət Cəmalov ailəyə dəyən ziyanın aradan qaldırılacağını bildirdi. Həmin vətəndaşın evinə bərpa gücləndirmə aktı yazılıbdır. Evin tamamilə, yəni dam örtüyü ilə tutmuş bünövrəsinə qədər bütün nə ziyanlar dəyilibsə, hamısı araşdırılıb və aktımızda öz geniş şəkildə öz əksini tapmışdır. Qaldı ki, o dövlət Azərbaycan Respublikasının prezidenti tərəfindən vermiş sərəncam əsasən bir dəfəlik kompensasiya ilə bağlı bərpa gücləndirmə və təmirə görə bir dəfəlik yardım 1000 manat təyin edilmişdi və qəzalıya görə isə 6000 və hər ailə başına isə əlavə olaraq 1500 manat ayrılması nəzərdə tutulmuşdur. Bundan sonra deməli vətəndaşa dəymiş, evinə dəymiş ziyanı aktlar tərtib edib aidiyyət üzrə yönəldikdən sonra deməli dövlət tərəfindən həmin vətəndaşın evi gəlib yerində baxılacaq və əvvəlki vəziyyətinə qaytarılacaq. Yəni bərpa gücləndirmə işləri yerində aparılıb, ev əvvəlki vəziyyətinə qaytarılacaqdır. Ümid edirik ki, bütün deyilən işlər yekunlaşandan sonra Gülbəniz xanımın da nə şikayəti qalar, nə də problemi. Bugün öz problemimizdən də söz açmaq istəyirik, jurnalistikanın reket problemindən. Son zamanlar yenidən bu mövzunun gündəmə gəlməsi jurnalistləri bu istiqamətdə yenidən düşünməyə vadar edir. Məsələ ilə bağlı sujetimizi təqdim edirik, ardınca isə mövzunu studiyada davam etdirəcəyik. Reket jurnalistika. Əminəm ki, jurnalistika ilə məşğul olan və olmayan hər kəs üçün bu ifadəni eşitmək xoş deyil. Kiminin həyatının bir parçası, kiminin köməyi, kiminin tam yaşamı olan bu peşənin yanında reket damğası ləkə kimidir. Ötən illərdə jurnalistikamız bu ləkədən təmizlənmək üçün az işlər görmədi. Yaradılmış təsisatlar, qəbul edilmiş qərarlar mətbuata üz qarası olan şəxsləri sıradan çıxarmağa çalışdı. Amma görünür, mətbuatı maşınının pəncərəsinə pres yazısı yapışdırıb gündə bir məmur kabinetinin qarşısında boynu bükük dayanmaqdan ötürü istifadə edənlərin sayı tükənmir. Ötən günlərdə təəssüf ki, daha iki oxşar faktla qarşılaşdıq. Şəmkirdə özünü Qərb Bölgəsi Pres adlı qəzetin təsisçisi kimi təqdim edən şəxsin şantaj etdiyi adam tərəfindən öldürülməsi və Azərsu Açıq Səhimdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayılının jurnalist tərəfindən şantajı. Deməli, bu mövzu yenə də aktualdır. Məsələni əməkdar jurnalist, Azərbaycan Mətbuat Şurası İdarə Heyətinin üzvü Azər Həsrətlə müzakirə etdik. Azər müəllim jurnalistikanın belə şəxslərdən təmizlənməsini mümkün hesab edir. Tutaq ki, sürücülər çox ağır pozuntulara yol verdikdə onların sürücülük hüququ məhdudlaşdırılır, yaxud da ki, sürücülük hüququndan bəlli bir dövr üçün alıqoyulurlar, yəni kənarlaşdırılırlar. 6 aylıq, 1 illik, bilmirəm, 3 illik, 5 illik və s. Yaxud da ki, vəkillər, hakimlər peşə etikasını pozduqları zaman onlar o vəzifədən uzaqlaşdırılırlar və bir daha, yaxud da ki, bəlli bir müddətdə o vəzifə ilə məşğul olmaları yasaqlanır. Amma jurnalistikada bunu tətbiq eləmirik. Biz təklif eləyirdik ki, yəni illər öncə təklif eləmişik, bugün də təkrarlayıram. Jurnalistika adından sui-istifadə edənlərə qarşı da bu cür tədbirlər tətbiq edilsin. Yəni, adamlar jurnalist adından sui-istifadə etdiyi təqdirdə əvvəlcə xəbərdarlıq, ardınca da bəlli bir müddət, 6 aylıq, 1 illik, 3 illik, 5 illik jurnalist fəaliyyəti ilə məşğul olma yasaqlansın. O zaman siz görəcəksiniz ki, jurnalist adı altında müxtəlif oyunlardan çıxan, müxtəlif sui-istifadə hallarına yol verənlər artıq məcburiyyət qarşısında bu sahədən uzaqlaşıb gedəcəklər. Onunla da reket jurnalistikanın kökünü kəsmiş ola biləcəyik. Məsələnin çətin tərəfi bu cür özünü jurnalist kimi qələmə verib, saxta vəsiqələrlə gəzən şəxsləri həqiqi jurnalistlərdən seçməkdir. Müsahibimiz bunun üçün də təkliflər verildiyini bildirir. Ümid eləmək istəyirik ki, media sahəsində aparılan islahatlar, yeni addımlar bu problemi də kökündən çözəcək. Azərbaycanda jurnalistlərin vahid reyestrinin tərtib edilməsinin vaxtı çatıb. Yəni, vahid jurnalist vəsiqəsinin təqdim edilməsi və vahid jurnalist reyestrinin özü də onlayn əlçatan olması mənə elə gəlir ki, problemi kökündən çözə biləcək. Sizin dediyiniz kimi, hansısa bir bələdiyyə idarəsinə
müraciət edən jurnalistin doğrudan da jurnalist olub olmadığını həmin bələdiyyə sədri internet saytına girərək oradan yoxlaya biləcək. Yəni konkret olaraq o reyestr online əl çatan hər kəs üçün əl çatan olacağı təqdirdə mən düşünürəm ki problemi burada da kökündən çözmək mümkündür. Sadəcə biraz hərəkət eləməliyik və tezliklə mümkün qədər tez vahid jurnalist vəsiqəsi tətbiq edib vahid reyestr həyata keçirməliyik. O zaman mən düşünürəm ki, artıq hər yerindən duran özündən bir vəsiqə düzəldib qapıları gəzməyəcək. Deməli, problemləri həll edən jurnalistikanın bu problemdən can qurtarması mümkündür. Sadəcə bunun üçün planlı iş görmək lazımdır. Studiyamızın qonağı millət vəkili Trend İnformasiya Agentliyinin baş direktorunun müavini Arzu Nağıyevdir. Arzu müəllim, yenidən bu reket jurnalistika gündəmə gəlib. Biz elə bilirdik ki, onların kökü kəsilib. Nə məsələdir bu? Təşəkkür edirəm dəvətinizə görə. Ümumiyyətlə, bütün proseslər səbəb və məqsəddən doğur. Bugün təsəvvür edin ki, elə bir zəmanə yetişib ki, əsas maraq bugün Qarabağ müharibəsində əldə olunan qələbə, eyni zamanda işğaldan olunmuş ərazilərə hər tərəfli oradakı infrastrukturu bərpa etmək üçün yönəlmələr, bundan başqa sosial məsələlərdir. Yəni, bu məsələlərə müəyyən qədər kölgə gətirmək üçün artıq gündəmə digər məsələləri ortaya atırlar. Bu da, bilirsiniz, mən deməzdim ki, bu sırf şəkildə reketlərin üzərinə düşür. Reket sözü çox ağır sözdür. Reket, bilirsiniz, kiməsə zorla nəyisə tətbiq edib onun əlindəkini əlindən almaqdır. Yəni, reket sözü bilirsiniz ki, 90-cı illərdən sonra bu populyaraşıb. Sovetlər dönəmi dağıldıqdan sonra Rusiyanın bir sıra ərazilərində kriminal avtoritetlər arasında gedən mübarizədən sonra reketlər çıxıb hər hansı bir biznesmenin onlara hansısa haqq qoymaq, onlardan pul tələb etmək və onlar haqqında olan materialları kimlərəsə göstərmək. Yəni, bu belə bir yaranıb. Və reket məsələsinin jurnalistikaya gəlməsi, bu da təbii ki, səbəb və məqsəddən doğru. Səbəbi ondan ibarətdir ki, həmin şəxslərin nə qədər onlar həbsdə olunsa, nə qədər onlar haqqında müvafiq qərarlar da qəbul edilsə, nəzarət həddən artıq zəifləmişdir. Siz təsəvvür edin ki, Mətbuat Şurası nə qədər əlindən gələni etsə də orada reketlə mübarizə şöbəsi var. Bugün demək olar ki, hər hansı bir kiçik kompüteri olan da özünü jurnalist sayır. Böyük agentliklərdə, böyük informasiya təhlil mərkəzləri də orada da jurnalistlər çalışır. Yəni bunların çalışdığı müddətdə bunların büdcəsi var, bunlar özləri vergi ödəyir, özləri, öz işçiləri haqqında müvafiq sığortalar eləyirlər. Yəni, lakin digərləri də özləri üçün ən asan yol hesab edərək kimisə günahlandırmaq, kimisə gündəmə gətirmək və özləri kimilərini də bu proseslərə qoşub burada müəyyən özlərinin xeyrinə olan ya maddi cəhətdən, ya siyasi cəhətdən hansısa dividendlər, reytinglər qazanmaqdan ibarətdir. Yəni, bugün Azərbaycan jurnalistikasında demək olar ki, çoxsaylı olmasa da müəyyən qədər belə bir məsələlərdən istifadə edən, adını jurnalist qoyan şəxslər var. O da müəyyən boşluqlar var idi. İndi bildiyiniz kimi kütləvi informasiya vasitəsindən dəstək fondu ləğv olundu. Onun yerində çox ciddi bir agentlik yarandı. Artıq agentlik öz işinə o qədər ciddi başlayıb ki, müxtəlif dərslərin keçirilməsi, müxtəlif ustad dərslərinin keçirilməsi, master klasların keçirilməsi, sertifikatların verilməsi. Mən düşünürəm ki, artıq bu ələkdən necə deyərək keçərək doğrudan da jurnalist adına layiq olan şəxslər bir jurnalist kimi fəaliyyətini davam etdirəcəkdir. Reketlərlə mübarizəni kim aparmalıdır? Yalnız hüquq mühafizə orqanları yoxsa jurnalistlərin özünün üzərinə bir yük düşür? Tək jurnalistlərin üzərinə düşmür, eyni zamanda hüquq mühafizənə cəmiyyət də özü-özündən mübarizə aparmalıdır. Heç bir ciddi əsası olmayan məsələlər bilirsinizmi? Əsasən sosial şəbəkələrdə bunlar haqqında yayılırlar. Sosial şəbəkələrdə məsələn, ciddi təşkilatlar, ciddi
agentliklər heç bir vaxt onlar haqqında hər hansı bir məlumatın verilməsi, məqsəd yönlü şəkildə kimisinin təhqirini etmək, təhqir etmək belə etmirlər. Düşünürəm ki, cəmiyyətin özü də ayıq-sayıq olmalıdır. Təbii ki, kiməsə nəsə xoş gəlməyə bilər. Bu demək deyil ki, kimə qarşısa bunu yönəltmək, öz məqsədinə çatmaq üçün bu prosesləri böyüdüb, şişirdib, sosial şəbəkələyə buraxmaq. Bunların vaxtı ilə kimlər tərəfindənsə idarə olunan şəxslər bugün yenidən gündəmə gələrək bu proseslərdə özlərini jurnalist kimi aparmağa çalışırlar, onların müdafiəsinə qalxırlar. Yəni, mən düşünürəm ki, jurnalist kollektivlərinin özündə də, cəmiyyətdə də müəyyən boşluqlar var ki, bu ortaya çıxıb. Eyni zamanda hüquq mühafizə orqanları, bilirsiniz, cinayət məcəlləsində müvafiq maddələrin olmaması da bu proseslərdə çətinlik yaradır. Yəni, təsəvvür edin ki, jurnalisti əgər kimsə təhqir edirsə və yaxud kimisə təhqir edirsə, jurnalist bundan istifadə edib, həbslər çoxdur, həddən artıq çoxdur. Yəni, siz bilirsiniz ki, keçən illər nəzdində nə qədər jurnalistləri həbs elədilər, adlarını jurnalist qoyanları, rekitləri həbs elədilər. Yəni, deməli, tək həbslə, tək bu tənbihlərlə bu proses alınmır. Eyni zamanda bu jurnalist kollektivləri, hansı ki yaradıblar o reket kollektivləri, bunların ləğvi ilə bağlı müvəfiq qanunlar işləməlidir. Yəni, həm cəmiyyət, həm hüquq mühafizə orqanları, həm də jurnalist kollektivləri buna daha ciddi yanaşmalıdır. O boşluqlar aradan çıxmalıdır. Bəzən deyirlər ki, o reketlərin qurbanı olan məmurlar deyək, ya ayrı-ayrı vətəndaşlar deyək, onların da biraz günahı var ki, uyurlar onlara, vaxtında xəbər etmirlər. Bilirsiniz, ümumiyyətlə, müxtəlif belə deyək, klanlar arasında da mübarizə gedir. Həmin o jurnalistlərin bəziləri, o həmin dediyimiz adı dırnaqarası jurnalistlərin, müəyyən klanların onlar fərdi sifarişlərini yerinə yetirən qurumlardır. Kimin haqqındasa müəyyən bir məlumat yaysınlar, sonra özlərinin o trolları vasitəsilə onun haqqında müxtəlif fikirlər yaratsınlar. Bu, təbii ki, tez-tez görünən tərəfdir. Yəni, kiməsə işləmək, kiminsə birbaşa maliyyə vəsaiti ilə bunları həyata keçirmək. Eyni zamanda bəzi şəxslərin öz üzərinə düşən funksiyanı layiqincə yerinə yetirməməsi müəyyən bu qurumlara, bu dırnaqarası jurnalistlərə necə deyirlər, bir yem kimi hazır bir materialdır. Ona görə də bunlar bundan istifadə edilir. Bilirsiniz, prinsip budur. Bir dəfə edirsənsə, sən yaxşısan. İkinci dəfə edirsənsə, borcundur. Üçüncü dəfə etməsən, səndən pis adam yoxdur. Yəni, bu prinsipdən də istifadə edənlər var. Mən düşünürəm ki, bunların qarşısı cəmiyyət tərəfindən alınacaqdır. Çünki bir sıra dövlətlərdə artıq bu proseslərə uyğun olaraq müvafiq qurumlar var və hüquq mühafizə orqanları bu istiqamətdə işləyir. Məsələn, tutaq ki, Fransada hər hansı bir saytın yaradılması üçün, jurnalist fəaliyyətinə başlamaq üçün çox ciddi sənin maliyyə dəstəyin olmalıdır və bu maliyyə dəstəyə hardan gəlir bunu göstərməlisən. Və paralel olaraq mənbəni göstərməsən də, İkinci, üçüncü mənbə vasitəsilə həmin problemlər yoxlandıqda sən düz olmasan, səni çox ciddi vəsaitlə, necə deyərlər, bir cinayət etmiş şəxs kimi cəzalandıra bilərlər. Eyni zamanda hər hansı bir sayta qoyulmuş yazını sonradan çıxartmaq, bunun özü ən ciddi cinayətlərdən biri sayılır. Yəni, bir sıra dövlətlərdə budur. Bayaq siz trendi dediniz, trend informasiya agentliyinin, yəni onu demək istəyirəm ki, bir sıra dövlətlərdə, ciddi dövlətlərdə, Avropa dövlətlərində paralel olaraq açılmış saytları var. Onun adları başqa-başqa olsa da, siz təsəvvür edin, məsələn, Fransada bir saytın açılması nə qədər çətinliklərlə başa gəlir və nə qədər öhdəliklərlə başa gəlir. Eyni zamanda sizin o büroların açılması, bilirsiniz, məlumat elə şeydir ki, bu ağızdan çıxdısa, bunun sən yiyəsi olmalısan. Yox, əgər bunu edə bilmirsənsə, bu gəlib, bax, belə bir fəsadlara çıxarda bilər. Bu mövzu Milli Məclisdə qaldırıla bilər? Düşünürəm ki, mütəmadi olaraq, ümumiyyətlə, bu mövzular həm informasiya haqqında, eyni zamanda kütləvi informasiya vasitələri haqqında qanunlar mütəmadi olaraq qaldırılır və qaldırılacaqdır. Çünki bu
dördüncü necə deyirlər hakimiyyətdir. Bunlar da dövlət qurumları kimi hər bir sözünün ağası olmalıdırlar və bu çox ciddi məsələdir. Çünki siz təsəvvür edin ki, 44 günlük müharibədə müharibə tək səngərlərdə getmirdi. Gördünüz ki, informasiya müharibəsinin özü çox ciddi məsələdir. Çox sağ olun, təşəkkür edirəm. Siz təşəkkürüm, sizə təşəkkür edirəm. Bizdən bu qədər. Siz isə poçt ünvanımıza sizi narahat edən problemləri məktub formasında göndərə bilərsiniz. Hələlik.